Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sentyabr ayının ilk günlərindən ölkə ərazisində hava şəraiti yağış və küləklə müşahidə olunub. Ötən bir neçə gün ərzində Azərbaycanda mülayim, yağıntılı hava hökm sürür, artıq payızın hənirtisi tam olaraq hiss olunur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədovanın referansaza verdiyi məlumata görə artıq ölkədə qeyri-sabit hava şəraiti müşahidə olunur. Paytaxt ərazisində bugün axşama doğru, bölgələrdə isə əksər rayonlarda sentyabrın 14-cü gündüzdən etibarən yağıntıların kəsiləcəyi gözlənilir. Gülşad Məmmədova sentyabrın 14-nə olan hava temperaturunun gün orta saatlarında paytaxtda 20-24 dərəcə, bölgələrdə 20-25, dağlıq ərazilərdə isə 8-13 dərəcə olacağının proqnozlaşdırıldığını da qeyd edib.